Gəncə şəhər Nizami rayon polis idarəsi tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində saxta əskinas dövriyə buraxmaqda şübhəli bilinən Samux rayon Çoban Abdallı kənd sakinləri, əvvəllər məhkum olunmuş Elvin Məmmədov, Tofiq Məhərrəmov, Orxan Bağırov və pulları hazırlayan Gəncə şəhər sakini Vasif Tağzadə saxlanılıb. Tağzadənin bir müddət əvvəl kirayəyə götürdüyü mənzildə pulları hazırlayaraq dəstənin digər üzvləri vasitəsilə dövriyə buraxdığı məlum olub. Polis əməkdaşları bir qrup şəxsin şəhər ərazisində kirayə götürdüyü mənzilə baxış keçirən zaman oradan saxta pul çap etmək üçün kompüter və çap avadanlığı, müxtəlif rənglər, 100 və 50 manatlıq saxta pul əskinasları aşkar edir. Saxlanılan şəxslər maddi sübutlarla birlikdə istintaqa təhvil verilib. Faktla bağlı Gəncə Şəhər Baş Polis İdarəsinin İstintaq və Təhqiqat İdarəsində Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Saxlanılan dəstə üzvləri etiraf ediblər ki, onlar Vasif Tağzadənin hazırladığı saxta əskinasları müxtəlif market və mağazalarda xırdalayıblar. Uşaqlara 200 manat, 200 manat verdim. Gətirdilər ki, hərəsindən 100 manat xırdalanmışdı. Mən də onlara qayıtdım, pul verdim. Xırdalatdıqları üçün. Ervinə 100 manat aldım. Xırdalatdım, apardım, verdim. 90 manat. Əlçin, sabah üçün pul verəndə 200 manat verdim. 200 manat da gəncəm aldı, xırdalardan gəncə tutuldum. Elvin həm yerim, yəni kətçimdə. Yəni, 100 manat, 200 manat pul verdi, 100 manat bir verdi, elə bir ki, 200 manat da bir verdi. Dedə işini apar, bunu yəni, mağazinlərdə xırdalat, üstünü gətir, elə bir ki, üstünü gətir deyəndə pulu gətirmə verir, mən üstünü hesab edəcəm. Ne işini mən də apardım, mağazinlərə verdim. Ne işini gətirmə elvinə verdim, 20-25 manat. Belə pul dəyərində pul verirdim. Faktla bağlı araşdırmalar davam etdirilir. Dəstə üzvlərinin əməlindən zərər çəkənlərin sayının müəyyənləşdirilməsi istiqamətində iş aparılır.